Əmək pensiyalarının orta aylıq məbləğinin 2020-ci ildə 302 manat, 2021-ci ildə 332 manat təşkil edib, 2022-ci ildə 371 manat təşkil edəcəyi gözlənilir. Əmək pensiyalarının orta aylıq məbləğinin 2023-cü ildə isə 423 manat təşkil edəcəyi proqnozlaşdırılır. Pravda az xəbər verir ki, bunu Milli Məclisin bugün keçirilən iclasında Parlamentin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev deyib. Deputat bildirib ki, əmək pensiyasının minimum məbləği anlayışı pensiya təminatı sisteminə 2017-ci ildə daxil edilib. 2017-ci ildə əmək pensiyasının minimum məbləği 110 manat, 2018-ci ildə 116 manat, 2019-cu ildə 200 manat müəyyən edilib, 2022-ci ildə isə bu məbləği 240 manata çatdırılıb. Növbəti ildə yaşa görə pensiyanın orta aylıq məbləğinin cari ildəki 399 manatdan 56 manat artaraq 455 manata, əlilliyə görə pensiyanın 324 manatdan 45 manat artaraq 369 manata, ailə başçısını itirməyə görə pensiyanın 328 manatdan 46 manat artaraq 374 manata yüksəlməsi proqnozlaşdırılır. Əvvəlki illərdə olduğu kimi cari və növbəti illərdə də əvəzetmə əmsalı, yəni orta aylıq pensiya məbləğinin orta aylıq əmək haqqı məbləğinə nisbəti müvafiq olaraq 44,2% və 45,5% olmaqla Avropa Sosial Xartiyasının tələblərinə cavab verəcək. Qeyd edilən əmsal 2018-ci ildə 40,7%, 2019-cu ildə 41,5%, 2020-ci ildə 42,7% olub. Cari və növbəti il üzrə pensiyaların orta aylıq məbləğlərinin artım dinamikası müvafiq olaraq 11,7% və 14,1% səviyyəsində qiymətləndirilir. Ali təhsil müəssisələrinə gələn il üçün qəbul imtahanlarının cədvəli Elm və Təhsil Nazirliyi ilə razılaşdırılıb, dekabrın 15-nə qədər ictimaiyyətə təqdim ediləcək. Kub TV Oxuaza istinadən xəbər verir ki, bunu jurnalistlərə açıqlamasında Dövlət İmtahan Mərkəzinin Direktorlar Şurasının sədri Məlikə Abbaszadə deyib. Onun sözlərinə görə hazırda imtahan vaxtları ilə bağlı müvafiq təşkilatlarla danışıqlar və dəqiqləşdirmələr aparılır. İmtahanlar kütləvi proses olduğu üçün yalnız bizdən asılı deyil. Azərbaycanın işğaldan azad edilmiş ərazilərində işləyən mütəxəssis ilkin maddi məişət şəraitinin dəstəklənməsi üçün birdəfəlik müavinətin təyin olunması şərtləri müəyyənləşir. Kub TV Oxuaza istinadən xəbər verir ki, bununla bağlı sosial müavinətlər haqqında qanuna dəyişiklik layihəsi Milli Məclisin bugün keçirilən iclasında müzakirəyə çıxarılıb. Dəyişikliklə Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərində işləyən mütəxəssisə ilkin maddi məişət şəraitinin dəstəklənməsi üçün Müavinət Əmək Məcəlləsinin 21-ci maddəsi nəzərə alınmaqla işğaldan azad edilmiş ərazilərdə işləmək üçün azı bir il müddətinə bağlanılmış əmək müqaviləsi olduqda təyin olunacaq. Müzakirələrdən sonra dəyişiklik layihəsi səs verməyə çıxarılaraq birinci oxunuşda qəbul edilib. Milli Məclisdə kişilərin pensiya yaşının azaldılması təklif olunub. Bu barədə deputat Qüdrət Həsənquliyev Milli Məclisin bugün keçirilən iclasında çıxış edib. Deputat xatırladıb ki, Statistika Komitəsinin məlumatına əsasən, ölkədə kişilərin 47%-i 65 yaşa qədər yaşayır. Ona görə də biz Milli Məclis olaraq kişilərin pensiya yaşlarına yenidən baxmalıyıq ki, heç olmasa 47% kişi pensiya ala bilsin. Qeyd edək ki, dünyada, eləcə də ölkəmizdə hər il orta ömür uzunluğu azalır. İstifadə olunan qidalar, sosial problemlər və son 2 ildə koronavirusun həyatımıza daxil olması bu prosesi daha da sürətləndirir. Əmək pensiyaları haqqında qanunun 7-ci maddəsinə əsasən, pensiya yaşına çatmış şəxsin fərdi hesabın sığorta hissəsində qeydə alınmış pensiya kapitalı, əmək pensiyasının minimum məbləğindən az olmayan pensiya təminatına imkan verdikdə sığorta stajından asılı olmayaraq, bu pensiya təminatına imkan vermədikdə isə azı 25 il sığorta stajı olduqda yaşa görə əmək pensiyası almaq hüququ var. Bu qanunun 7-ci maddəsində nəzərdə tutulmuş kişilərin yaş həddi 2017-ci il iyulun 1-dən başlayaraq 2021-ci il iyulun 1-nədək, qadınların yaş həddi 2017-ci il iyulun 1-dən başlayaraq 2027-ci il iyulun 1-nədək hər il 6 ay artırılır. Beləliklə, Azərbaycanda həm kişilər, həm də qadınlar 65 yaşda pensiyaya çıxa bilirlər. Ölkədə tətbiq olunan qanuna əsasən, pensiya yaşının hər 6 ay artırılması heç də hamının pensiya almasına xidmət etmir. Bu səbəbdəndir ki, bir çoxları pensiya yaşına çatmadan vəfat edir. Son 2 ildə isə insanların koronavirus səbəbi ilə pensiya yaşına çatmadan vəfat etməsi pensiya yaşının azaldılması məsələsinin müzakirə olunmasına zəmin yaradır. Əmək pensiyasının avtomatlaşdırılmış qaydada təyinatı zamanı
2006-cı il yanvarın 1-nə dək olan sığorta stajının hesablanması xüsusiyyətləri dəyişir. Xəzər Xəbər xəbər verir ki, bu, Milli Məclisin ötən gün keçirilən iclasında müzakirəyə çıxarılan əmək pensiyaları haqqında qanuna təklif edilən dəyişiklikdə əksini tapıb. Mövcud qanunvericilikdə pensiya yaşına çatan və 2006-2008-ci illər aralığında fərdi şəxsi hesabının sığorta hissəsində pensiya kapitalı olan şəxslərə kapital məbləğindən asılı olmayaraq pensiya təyin edilərkən 2006-cı ilin yanvarın 1-nə dək olan sığorta stajı 25 il, 2023-cü ildən etibarən isə hər təqvim ili üçün 1 il azaldılmaqla hesablanır. Layihəyə əsasən, sığorta stajının müddətinin 3 il artırılaraq 2026-cı ilə qədər uzadılması nəzərdə tutulur. Pensiya yaşına çatan və 2006-2008-ci illər aralığında fərdi şəxsi hesabının sığorta hissəsində pensiya kapitalı olan şəxslərə pensiya təyin edilərkən 2006-cı ilin yanvarın 1-nə dək olan sığorta stajı 25 il, 2026-cı ildən etibarən isə hər təqvim ili üçün 1 il azaldılmaqla hesablanacaq. Bu dəyişiklik amnistiya xarakteri daşıyır və pensiyaçıların sosial müdafiəsinin gücləndirilməsinə xidmət edəcək. Qanun layihəsi səsə qoyularaq birinci oxunuşda qəbul edilib. Ay 95 markalı benzinin qiyməti bahalaşması bəzi sürücülərin cibinə əməlli başlı təsir edib. Belə ki, son vaxtlar bəziləri avtomobili premium markalı benzin üçün nəzərdə tutulsa da, daha aşağı keyfiyyətli yanacaq alırlar. Bunu maddi imkanla əlaqələndirirlər. Ancaq sürücülərin bu cür qənaət metodu onların daha çox pul xərcləmələrinə səbəb ola bilər. Belə ki, avtomobil ustaları deyir ki, həmin nəqliyyat vasitələrinə aid 92 markalı benzin tökdükdən bir qədər sonra ciddi problemlər ortaya çıxır. Ustaların fikrincə belə qənaət üsulu həm də nəqliyyat vasitəsinin motorunun gücünə təsir edir. Sonradan isə bu problemi aradan qaldırmaq üçün müəyyən qatqılardan istifadə olunur ki, bəzən həmin məhlullar da işə yaramır. Ustaların sözlərinə görə I-95 markalı benzini I-92 ilə əvəz etmək avtomobil sahibini hətta 2000 manatdan 5000 manata dək xərcə də sala bilər. Əmək pensiyaları haqqında qanuna təklif edilən dəyişikliklər pensiyaların daha çox artırılmasına imkan verəcək. Xəzər Xəbər xəbər verir ki, bunu trendə Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin üzvü Sevinç Hüseynova deyib. Deputat bildirib ki, Azərbaycan sosial yönümlü dövlətdir və Azərbaycan dövlətinin apardığı siyasətin mərkəzində vətəndaş dayanır. Cənab Prezident İlham Əliyevin apardığı siyasət hər zaman əhalinin sosial rifahının yaxşılaşdırılmasına yönəlib və bu istiqamətdə ardıcıl olaraq tədbirlər həyata keçirilir. 2018-ci ildən başlayaraq, ikinci mərhələdə pensiya sahəsində islahatlar aparılıb və bu sahədə inqilabi dəyişikliklər olub. Ölkə prezidentinin bu ilin fevral ayında imzaladığı əmək pensiyaçılarının sosial müdafiəsi sahəsində əlavə tədbirlər haqqında sərəncamı ilə Nazirlər Kabinetinə iki tapşırıq verilmişdi. Belə ki, qulluq stajına görə əlavə alan əmək pensiyaçılarının, o cümlədən dövlət qulluqçusu, hərbi və xüsusi rütbə daşıyan şəxslər, vergi ədliyyə əməkdaşları, hakimlərin əmək pensiyasının indeksləşdirilərək artırılması mexanizmi ilə bağlı tapşırıq verilmişdi, əmək pensiyalarının indeksləşdirilməklə artırılması mexanizminin və 2022-ci ildə əmək pensiyaçılarına ödənilən maddi yardımın 2023-cü il yanvarın 1-dən etibarən pensiyaların tərkibinə daxil edilməsinə dair təkliflər təqdim etmək. Bu tapşırıqların icrası ilə bağlı müvafiq nazirlik tərəfindən təkliflər hazırlanıb və əmək pensiyası haqqında qanuna dəyişiklikdə həmin təkliflər əsasını tapıb, deyə deputat bildirib. O qeyd edib ki, ötən il pensiyaçılara onların sosial müdafiəsini gücləndirmək məqsədi ilə ödənilən 200 manat məbləğində maddi yardımın pensiyaların tərkibinə daxil edilməsi və ümumi məbləğin gələn ilin 1 yanvar tarixindən indeksləşdirilməsi pensiyaların daha çox artımını təmin edəcəkdir. Eyni zamanda bu dəyişikliklərin əsas mahiyyəti ondan ibarətdir ki, pensiyaçıların pensiyalarının indeksləşdirilməsində olan fərq aradan qaldırılsın və vahid indeksasiya metodu əsasında əmək pensiyaçılarının pensiyaları hesablansın. Yəni, qulluq stajına görə əlavə alan əmək pensiyaçılarının pensiyasına 3-5 ildən bir əlavə edilirdisə və onların pensiyaları artırdısa, yeni indeksasiya metoduna keçiddən sonra hər ilin əvvəlində qulluq əlavəsi alan şəxslərin də pensiyası digər şəxslərin pensiyası kimi indeksləşdirilərək artırılacaq. Yəni, qulluq stajına görə əlavə almaq hüququ olan şəxslərin pensiyası hər il indeksasiya ediləcək, əvvəlki metoda nisbətən indi daha çox artacaq, onların sosial rifahı yaxşılaşmış olacaq. Pensiya artımlarında vahid indeksasiyanın tətbiq edilməsi pensiyaların inflyasiya təsirlərindən qorunmasını təmin edən dünyada geniş tətbiq edilən bir mexanizmdir. Bundan sonra Azərbaycanda da əmək pensiyaları hesablanacaq. Vahid indeksasiya metodu ilə hesablama inflyasiyanın nəzərə alınmasına imkan verəcək ki, bu da çox önəmli bir məsələdir.
Bu mütərəqqi bir addımdır və pensiyaçılarımızın sosial rifahının yaxşılaşdırılmasına yönəldilib, deyə deputat əlavə edib. Qeyd edək ki, əmək pensiyaları haqqında qanuna təklif edilən dəyişikliklər Milli Məclisin plenar iclasında birinci oxunuşda qəbul edilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevin dediyi dövlətdən müavinət alan 600 min uşağın olması səbəbindən uşaq pulunun verilməsi gündəmdə deyil fikirlərini qəbul etmirəm. Biz bunu belə hesab etmirik. Müavinətlərin verildiyi strukturu bilmək istəyirik. 600 min uşağın hansı qrupa aid olmasını bilmək istərdik. Bu sözləri Milli Məclisin deputatı Vahid Əhmədov parlamentin noyabrın 17-sində keçirilən plenar iclasında çıxışı zamanı deyib. O qeyd edib ki, uşaq pulu ilə bağlı məsələni mübahisələndirmək lazımdır və bunun üzərinə gedilməlidir. Nəzərə almaq lazımdır ki, uşaq pulu birbaşa ünvana çatan məbləğdir. 01.01.2021-ci il statistikasına baxsaq, ölkədə 1.228.000 pensiyacı var idisə, hazırda onların sayı 1.118.000-ə düşüb. Ölüm saylarına baxsaq, xoşa gəlməz hallarla qarşılaşırıq. Koronavirus və digər xəstəliklərlə bağlı pensiyacı sayında azalma oldu. Odur ki, pensiya yaşının azaldılması da gündəmdir. 2022-ci ilin yanvar-oktyabr aylarında pensiyaların orta aylıq məbləği ötən ilin müvafiq dövrünə nisbətən 12% artaraq 371 manata çatıb. Xub TV məlumat verir ki, bu barədə Xəzərxəy Beraza Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən xəbər verilib. Bildirilib ki, o cümlədən yaşa görə pensiyaların orta aylıq məbləği 11% artaraq 399 manat təşkil edib. 2022-ci ilin 10 ayında pensiyaların ödənişinə yönəldilən vəsaitin həcmi 7% və ya 270 min manat artaraq 4 milyard 114 min manat olub. Yeni qanun layihəsinə əsasən, gələn il üzrə pensiyaların ödənişi üçün ayrılan vəsaitin bu ilkinə nisbətən 650 milyon manat və ya 12% çox olacağı gözlənilir. Gələn il pensiyaların orta aylıq məbləğinin bu ilkindən 14% çox olmaqla 423 manat. Yaşa görə pensiyaların orta aylıq məbləğinin isə bu ilkindən 14,5% çox olmaqla 456 manat olacağı proqnozlaşdırılır.